Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Azərbaycan öz ərazilərini işğaldan azad edib. Konkret Az xəbər verir ki, bunu erməni separatçı Artak Beqlaryan öz Twitter hesabında yazıb. O itiraf edib ki, Azərbaycan isə öz ərazilərini işğaldan azad edib. Ondarma nazir yazır ki, Azərbaycan gücü yolu öz ərazi bütövlüyünü bərpa edib. Sonra sual verir ki, Qarabağda yaşayan 26 min erməninin öz müqəddəratını təyin etmə hüququ necə olacaq? Beqlaryana cavab olaraq bildiririk ki, müqəddəratını təyin etmə hüququndan ermənilər tarixən Azərbaycan torpaqlarında Ermənistan yaradaraq artıq istifadə ediblər. Üstəlik, əksəriyyəti azərbaycanlılar olan ərazilərdə Ermənistan yaradılıb və indi orada bir nəfər də olsun azərbaycanlı yoxdur. Deməli, Qarabağda yaşayan 26 min erməni ya inteqrasiya edə, ya da Ermənistana köçə bilər.